Axşamınız xeyir. Oktyabr ayının 29-un olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində bəzi yerlərdə ara bir yağış yağacağı, duman olacağı gözlənilir. Dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Şərq küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında səhər bəzi dağlıq ərazilərdə ara bir yağış yağacağı ehtimalı var. Gecə müsbət 5-10 dərəcə, gündüz 16-21 dərəcə isti olacaq. Şərqi Zəngəzurda bəzi yerlərdə yağış yağacağı, gündüz tədricən kəsiləcəyi bildirilir. Temperatur gecə 0-5 dərəcə, gündüz 6-11 dərəcə istini göstərəcək. Qarabağ həmçinin Daşkəsən Qədəbəydə yağıntılı keçəcəyi, ayrı-ayrı yerlərdə intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Günün ikinci yarısında tədricən kəsiləcək. Hərarət gecə 0-4 dərəcə isti, gündüz müsbət 5-10 dərəcə təşkil edəcək. Gəncə və Qazax, Goranboy, Tərtər, Füzulidə havanın yağınsız keçəcəyi gözlənilir. Sinoptiklər gecə 6-11 dərəcə isti, gündüz müsbət 15-20 dərəcə olacağını vəd edirlər. Şimal, qərb və şimal rayonlarında bəzi yerlərdə ara bir yağış yağacağı, şərq rayonlarında intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı bildirilir. Gecə müsbət 5-10 dərəcə, gündüz 13-18 dərəcə isti, dağlarda gecə 1-5 dərəcə isti, gündüz 6-11 dərəcə olacaq. Mərkəz aranda bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Gündüz tədricən kəsiləcək. Termometrlər gecə 7-12 dərəcə isti, gündüz müsbət 17-22 dərəcəni göstərəcək. Cənub bölgəsində ara bir yağış yağacağı, ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Axşam tədricən kəsiləcək. Hərarət gecə müsbət 7-11 dərəcə, gündüz 13-18 dərəcə isti. Dağlarda gecə müsbət 3-6 dərəcə, gündüz 7-12 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, bəzi yerlərdə ara bir yağış yağacağı bildirilir. Mülayim şimal qərb küləyi əsəcək. Havanın temperaturu gecə 12-14 dərəcə isti, gündüz müsbət 14-16 dərəcə olacaq. Gəncə şəhərində havanın gündüz əsasən yağmursuz keçəcəyi bildirilir. Gecə 10, gündüz 20 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Əhvalınızın hər zaman xoş olması diləyi ilə sağ olun, salamat qalın.